Problemin kökü ondadır ki, Ermənistan rəhbərliyi sərbəst qərar qəbul edə bilmir. Hər hansı bir məsələni sövdələşdirməsi üçün mütləq qətlə məsləhətləşir. Amerika Birləşmiş Ştatları, Fransa, bu dövlətlərin məsləhətləri, daha doğrusu onların tapşırıqlarının icrasına məşğuldur. Əgər Ermənistan cəmiyyəti, doğrudan da Ermənistan rəhbərliyi öz cəmiyyətinin, öz xalqının mənfəyini düşünsə və ona uyğun istiqamətdə siyasət aparsa, hesab edirəm ki, bu sülh müqaviləsi çoxdan imzalanmışdır. Məhz qərb dövlətlərin maraqları Ermənistanı bir alət kimi regionda istifadə eləmə zəruriyyəti yaradır. Ona görə də Ermənistanın içərisində o ağıllı adamlar təbii ki var. Ancaq o ağıllı adamların sözünü eşidəcək, atacağı addımlara qüvvət verəcək, dəstək verəcək bir şey yoxdur. Xatırlayırsınız bu tavuş hadisələri. Bir kilsənin bir xadimi çıxdı ortaya, bir arxasına müəyyən adam yığdı, İravana yürüş elədi, orada müəyyən mitinqlər, qarşı durmalar. Dəfələrlə mən qeyd eləmişdim öz fikirlərində ki, mövqeyim bundan ibarət olmuş ki, bu özü elə Paşinyanın qərb tərəfdən senarisi hazırlanmış bir siyasətdir. Heç də bu kilsə xadimi Paşinyanla əks mövqedə duran insanlar deyirlər. Elə bunlar ümumiyyətlə ictimaiyyəti bu cür çatdırmağa çalışırlar ki, bax görürsünüz mü, Paşinyan sülh güyərçini olsa da, sülh müqaviləsinin imzalanmasından razı olsa da, ay bu ayın axırı, bu ilin sonunda olsa da, amma Ermənistan müəyyən bir qism kəsim İnsanları var ki, sülh müqaviləsinin bağlanmağına və yaxud da Azərbaycan ərazisi olan torpaqların geri qaytarılmasına narazıdırlar. Bunu da necə adlandırdılar? Revanşist qüvvələr. Hətta bundan Rusiyanın əleyhinə istifadə edən müəyyən siyasi icmaçılar da var ki, orada Sarkisyan varsa, orada Kaçaryan varsa, bunlar Rusiyanın adamıdır. Hətta gətirir, o yepiskopu da Rusiyanın adamı eləmişdir. Baxmayaraq ki, o Kanadada təhsil alıb və qərbin erməni lobisinin tapşırıqlarını icra edir. Məqsəd nədən ibarətdir? Erməni cəmiyyətində adları müxtəlif olsa da, təşkilatları müxtəlif olsa da bir məqsədləri var. Bir məqsədləri var, vaxtı uzatmaq və qərbin tapşırıqlarını icra edərək silahlanmaq və son nəticədə Azərbaycana qarşı üçüncü bir Qarabağ savaşı açmaq. Mən erməni məsulatından üzr istəyirəm. Əgər belə bir savaş olacaqsa, Qarabağ uğrunda bu olacaq təkrar deyirsiniz. Təbii, bir təzə bilirin. Biz də keçmişə ekskurs eləsə görərik ki, bütün dünya dövlətləri Azərbaycanın ərazi bütövlüyünü tanıyırdı. Təkrar olsa da bunu demək istəyirəm ki, çünki əvvəlki verilişlərdə çox insanlar bu məsələyə istinad edirlər ki, 4 BMT-nin məlum qətnaməsi var idi və bu qətnamənin sülh yolunun icrası üçün Minsk qrupu yaradılmışdı, bunun həmsədr dövlətləri yaradılmışdı. İndi fikir verin, 44 günlük müharibədən sonra məsələ öz həllini tapdıqdan sonra bu simalar, üzr istəyirəm ifadəmə, maskalar necə cırıldı? Bu həmsədr olan dövlətlərin Azərbaycana qarşı olan mövqeyi necə oldu? Baxın, olimpiadanın açılışında Fransa ictimaiyyətinin Azərbaycan idmançılarına qarşı olan həqarətli çıxışları, hətta orada Qarabağ fikrinin səsləndirilməsi ki, bu Ermənistanındır, Ermənistan bizim qardaş respublikamızdır, qardaş dövlətimiz. Biliriz, bax bu, təsəvvür eləyin ki, bu qərbin vaxtı ilə bu məsələni sülh yoluna çözməkdə maraqlı olan bir dövlətin ictimaiyyətinin mövqeyidir. Hansı ki, biz Azərbaycan cəmiyyətini inandırmağa çalışırlar ki, məsələn, Amerika Birləşmiş Ştatları, Fransa bu məsələnin həllində maraqlıdır, buna manikçilik törədən Rusiyadır. Bugün hadisələrin fönündə biz görürük ki, bu hadisələrə əngəl yaratmaq istəyən, bu məsələni daha da uzadıb dalana dirətmək istəyən hansı dövlətdir? Ona görə də hesab edirəm ki, Ermənistanda əgər müstəqil qərar qəbul edən bir iqtidar hakimiyyətə gələsi olsa, bu məsələ sülh yolunun öz həllini tapar. Kim var? Elə bir namizəd varmı? Təbii ki, bunu Ermənistan cəmiyyəti çalxalanıb, nə bilim, yırğalanıb, axırda belə bir insanı ortaya çıxardacaqdır. Nə qədər ki, Ermənistan bu cür qeyri-konstruktiv mövqe sərgiləyir, nə qədər ki, Ermənistan qərbin aləti kimi regionda istifadə olunur, təbii ki, bu Ermənistanın xeyrinə deyil. Qısaca olaraq fikrimi yürüşürsün, bəq, Akif mənim də bu məsələyə dedi. Təbii ki, bugün Ermənistan Ukraynada baş verən hadisələri yaxşı anlayır. Yəqin ki, analiz edib ondan nəticə çıxarmağa çalışır. Söhbət bundadır ki, Akif müəllim, Ermənistana bu nəticələri çıxardı və bu nəticələrdən irəli gələn addım atmağa imkan vermirlər. Necə ki, vaxtı ilə Ukrayna cəmiyyəti bunu istəmirdi. Onu sürüklədilər. Bugün Ukraynada Rusiya qarşı durması, məhz Rusiyanı öz doğma xalqınla, mən deməzdim ki, Ukraynalılarla Rusiyalılar o qədər fərqli millətlər, eyni pravoslav dininə malik olan, eyni dildə danışan, eyni adət ənənəsi olan bir millət deyil, məcbur elədilər Rusiyada, Rusiyanı ki, orada xüsusi əməliyyat keçirsin.
Və sonra da təkcə NATO bloku üzvü olan dövlətlər yox, digər 20 dövlət bu məsələyə dəstək verir. İşğal faktını həyata keçirir. Yox, mən yəni məsələn, yəni məsələn, bu da başqa bir mövzu yox. Bilirsiniz, biz əgər nəzərə tuturuqsa, siz özünüz də peşmandır bu hadisə üzrə. Rusiya özünü Allahlar qatdılar. Rusiya özünü xeyir götürmədi. Siz özünüz də etiraf elədiniz ki, məhz Qərbin təhriki ilə Ukrayna Rusiya qarşı durması yarandı. Bu gün həmin bir şey Ermənistanda da planlaşdırılır. Ermənistanın əlinlə regionda belə bir gərginliyi yaratmaq. Burada əsas faktor nədən ibarətdir? İndi qarşıdan gələn payız aylarında Gürcüstanda parlament seçkiləri keçiriləcək. Busa qərb və orada olan qərb yönümlü siyasətçilər bu parlament seçkilərinə ciddi hazırlaşırlar. Nə mənada ciddi hazırlaşırlar? Heç də mətbuatda bunu gizlətmirlər ki, orada növbəti bir inqilab, dövlət çevrilişi aktı həyata keçirmək və bununla əlaqədar Azərbaycanı regionda, yəni Zaqafqazada təkləmək. Əgər bu gün Azərbaycan qərbin maraqlarına, onun tapşırıqlarına məhəl qoymursa da və yaxud onu icra eləmirsə də, Azərbaycanı təkləmək üçün Ermənistanı yenidən qərb öz orbitinə qaytarmaq siyasətini qarşıya qoyurdu. Əgər Ermənistan da, Gürcüstan da qərbin dediyinə oturub durduğu şəraitdə Azərbaycanı müəyyən qədər təklənmiş şəkildə şəkil sala bilər və bununla da Azərbaycanın müəyyən təsir göstərə bilər. Ancaq mən hesab edirəm ki, qərbin atmış olduğu, atacağı bu adım tamamilə iflasa uğrayacaqdır. Artıq Gürcüstan cəmiyyəti qərbin Saakaşvili dövründə ona nə verəcəyi, ona necə ümidlərlə yanaşdığının şahidi oldular və nəticənin nədən ibarət olduğunu gördü. Fikir verirsinizmi? Vaxtı ilə qərbin ən sevimli rəhbərlərindən biri hesab olunan Saakaşvili heç bir qərb dairələrində, heç bir kütləvi informasiya vasitələrində adı hallanmır. Yəni qərbin bu qədər mi gücsüzdür ki, Saakaşvilini Gürcüstanda olan türmədən azad edə bilmir? Bilirsiniz mi? Ona görə mən çox ümidlə və çox rahat yanaşıram ki, Azərbaycanın ölkəyə başçısı prezident İlham Əliyev çox düzgün və ağıllı, arıcıl siyasət aparır və bunun nəticəsində biz qərbin alətinə çevrilmirik. Əks halda qərb dəfələrlə təkidlə, müəyyən vasitələrlə, müəyyən, məgər bizdə neçə dəfələrlə rəhli inqilabların olmasına cəhdlər göstərilməyibmi? Məgər qərbin burada maliyyələşdirdiyi, istər mətbuat orqanlarında, istər qeyri-dövlət təşkilatlarında, istər siyasi partiya rəhbərlərinin belə bir mövqe ortaya qoymuflarmı? Məhz Azərbaycan xalqına və o cümlədən Azərbaycan prezidentinin apardığı ağırlı siyasət və xalqla dövlətin vəhdəti o hadisələrin, o inqilabların ölkəmizdə baş verməsinin qarşısını alıbdır.